Bugün Mərkəzi Seçki Komissiyasının növbəti iclası keçirilib. İclası Komissiya sədri Məzar Pənov açıq elan etdikdən sonra komissiya üzvləri tərəfindən Azərbaycan Respublikası Mərkəzi Seçki Komissiyasının 11 oktyabr 2015-ci il tarixli iclas protokolu səsə qoyularaq təsdiq olunub. MSK sədri Məzar Pənov deyib ki, Mərkəzi Seçki Komissiyasında 725 müşahidəçi qeydiyyatdan keçib. Dairə seçki komissiyalarında isə 52.626 müşahidəçi qeydə alınıb. Parlament seçkisini izləmək üçün Mərkəzi Seçki Komissiyasında 27 beynəlxalq təşkilatdan 318 müşahidəçi qeydiyyatdan keçib. Qurum rəsmisi həmçinin bildirib ki, seçki bültenlərinin çapı sabah baş çatır. Oktyabrın 20-sindən başlayaraq bültenlər seçki dairələrinə paylanılacaq. Yerlərdə bültenlərin saxlanması üçün problem yoxdur. Bültenlər səs vermə gününə 3 gün qalmışa qədər seçki məntəqələrinə paylanılmalıdır. Daha sonra Mərkəzi Seçki Komissiyasının sədri müavini Natiq Məmmədov tərəfindən 2015-ci il noyabrın 1-nə təyin edilmiş Milli Məclisə seçkilərlə əlaqədar exit poll keçirmək niyyətində olan qurumların müraciəti haqqında məlumat verilib. Sədr müavini deyib ki, artıq Azərbaycanda bir neçə səhvcədə exit poll keçirilib. Bununla bağlı ölkədə strukturlaşmış qurumlar var. Müraciət edənlər ES Müstəqil Araşdırmalar Mərkəzi, Azərbaycan Gənclərinin Hüquqlarının Müdafiəsi Mərkəzi, Vətəndaşların Əmək Hüquqlarının Müdafiəsi Liqasıdır. Müzakirələrdən sonra müraciətlər səs verməyə çıxarılaraq qəbul edilib. MSK-nın katibi Mikayıl Rəhimov isə bəzi dairə seçki komissiyalarının tərkibində edilən dəyişikliklər barədə ətraflı məlumat verib. Sonda cari məsələlərə baxılıb. Ceyhun Rasimoğlu, Cəlil Rəcəbli, SES TV.